Bütün tədbir iştirakçılarını salamlayıram. Allah şəhidlərimizi rəhmət eləsin. Əmrahın bugünkü nailiyyəti birbaşa şəhidlərimizin ruhunu şad eləməklə səbəb oldu. O analar ki, o insanlar ki, ürəkləri, qəlbləri intiqam hissi ilə yanırdı, yaralıydılar. Bu kişinin Erməniyə qarşı qalib gəlməsi birbaşa onların yarısına məlum oldu. Qardaş, pul hədiyyəsi elədi bu qardaşa. Əvvələ budur, Əmrah bizim Abiyyətdən qabaq qonağımız idi. Təklikdə öz kollektivimizdə ona görə dəvət etdi ki, bu uşağı. Bizim kollektiv aşağı yuxarı 300 nəfərdən artıq idarə heyətimiz var. Azərbaycanın bütün bölgələrindən gəlib bizim o qarajda beynəlxalq yükdaşıma sahəsində öyrənmək üçün, o sahəyə yiyələnmək üçün gəlirlər və Əmrahı ora dəvət etdi ki, Ərşivan tək beynəlxalq yükdaşıma sahəsində deyil. Yəni, hər zaman əsr kişilər, əsr idmançılar yetişmiş bir məkandır və orada biz Əmrahı orada bununla təltib etdik və o insanlar, o cavanlara da nümunə olaraq bu kişini göstərdi ki, hər kəs əlindən nə bacar o torpaqda ki, dünyaya gəlir, o torpağın havasını tutur, o torpağın çörəni yiyir, suyun içib, boyun borcudur ki, o elin, o obanın adını hoca etsin. Və biz də beynəlxalq yükdaşıma şirkəti olaraq, Əmrahın bugünkü gün çempion olmasını qeyd etdi. Paralel olaraq bir nəqliyyat vasitəmizlə Moskvada keçirilmiş festivalda birinci yeri tutdu. Azərbaycana. Bəli, kimisinin maddi imkanı ola bilər, kimisinin mənəvi dayaq ola bilər. Və bəli, biz belə cavanları nümunəvi olaraq, istər dilimizdə, istər maddi olaraq, mənəvi olaraq, nümunə olaraq göstərməliyik ki, belə yeni yetmələr hər kəs Əmrah olmaq üçün olsun. Hər kəs Ərkivanın adı uca edə bilən insanlardan biri olmaq üçün çalışsın. Və Ərkivanımızda inanıram ki, belə insanlar həddən artıq çoxdur. Əmrah, sənə söz verdik, çempion olan ayrıbırdı prizləndi səhərinə gündəşəndir. Bu kişi ilə bizim müqabiləmiz oldu. Biləsən ki, medallar tək sənə yox. Əgər bu yola başvurdunsa, deməli, bu boyda insanların məsuliyyəti sənin boyunda. Gözlələntimizi yerinə yetir ki, biz də sənə layiqli hədiyyə kimi oynamışıq. Bunu ayrıbırda sənə təqdim edirik. İnşallah onu da əldə edərsən, o naliyyətlə Ərkivana dığılarsan, biz də sözümüzü tutarıq. Sənin hədiyyə ayrıbırda sənə təqdim edirik. Sağ olun, Allah razı olsun. Bir daha hamısını təşkil edin. Sağ olun.